Zirve Fitness Merkezi'nden yeni kampanya. Avpark Yaşayış Kompleksindeki Zirve Fitness Merkezi yeni kampanyaya start verir. Kampanyanın şartlarına esasen Mart ayının 1'inden 31'ine dek, məşq saatini 12.00'dan 17.00 arası vaxta seçen her yeni müşteri Mart, Aprel ve May aylarında Fitness Merkezinin xidmətlərinin aylıq abunə haqqından endirim əldə etmiş olacaq. Belə ki, müştərilər bu 3 ay ərzində aylıq 50 manat deyil, 30 manat ödəmə imkanı qazanacaq. Yəni, bu kampaniyaya qoşulan hər kəs 60 manat xeyir əldə edə biləcək. Bu şans qaçmaz. Axşama qədər gəlin, endirim əldə edin. Qeyd edək ki, bu kampaniya əvvəlki müştərilərə şamil edilmir. Avparkda yerləşən Zirvə Fitness Mərkəzi müasir Avropa standartlarına uyğun trenajor avadanlıqları ilə hər kəsin istək və tələblərinə cavab verir. Gözəl bədən quruluşuna malik olmaq və sağlam qalmaq üçün bu mərkəzə müraciət edənlərin sayı günü-gündən çoxalır. Bildiyiniz kimi, bir ay əvvəl biz Tələbə Dostumu kampaniyası tətbiq etdik və bu kampaniya sayəsində onlarca tələbə zalımıza təşrif buyurub klub üzvlüyünə yazıldı. Və bunu nəzərə alaraq, yazın gəlişi və Novruz bayramının gəlişi ilə əlaqədar olaraq biz yeni kampaniyaya start vermək qərarına gəldik. Yeni kampaniyaya əsasən zala gəlib klub üzvlüyünə yazılmaq istəyən şəxs aylıq 30 manat sadəcə ödəniş edəcək. Yəni normalda aylıq ödəniş bizdə 50 manatdır. Amma kampaniyaya əsasən sadəcə 30 manat ödəniş edib klubumuzun üzvlüyünə yazıla bilərsiniz. Buyurun gəlin. Kampaniyanın müddəti mart Aprel, may ayları üçün nəzərdə tutulmuşdur. Bir nəfər üçün aylıq xidmət haqqı 50 manat olan fitness mərkəzində həftədə 3 dəfə 2 saat olmaqla məşq eləmək mümkündür. Ünvan Heydər Əliyev Prospekti 167. Ətraflı məlumat üçün Ulduz 6464 və 050 599 6060 nömrəsinə müraciət edə bilərsiniz.